Azərbaycanın Yunan Roma gülləçisi Turan Daştəmərov Albaniyanın paytaxtı Tirananada keçirilən U17 Avropa çempionatında yarımfinal döyüşünə çıxıb. Reportun məlumatına görə 45 kiloqram çəki dərəcəsində mübarizə aparan idmançı finala gedən yolda Ermənistanlı Yurik Mehtəryana 8-0 hesabı ilə qalib gəlib. 51 kiloqramda yer alan Əli Seyidəli isə yarımfinalda Macarstanda Peter Tokakla bacarmayıb. 0-5 İnönü nunçesi saat 19.15 dərəcələrində Ruse zülm məulların müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəyənin üzvləri tərəfindən ordumuzun şoroyunu istiqamətinə yerləşən mövqeləri atıcı cıraqlardan atışı tutub. Yeni sabah axbarı xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb gedik deyək bu gün 17.40-da Ermənistan silahlı qüvvələrinin bölmələri Vədir rayonunun arazdə ən yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətinə yerləşən mövqelərinə min atandan daxil olmaqla iri çaplı silahlarla atəş açdı. Yeni sabah axər vək ki bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altında da bildirilir ki, bölgədə vəziyyətin yəqinləşməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərinə düşür. Məlumatda deyilir ki,